Salam değerli izleyicilerimiz. Sizi her birinizi Ülfət TV kanalında hoş gördük. Bugün böyle bir sorğuyla sizin karşınızdayız. Xarici bir vətəndaş ilə ailə həyatı qurardınız mı? Görək şəhər sakinleri bu barədə nə düşünür? Siz hələ də Ülfət TV kanalına abunə deyilsinizsə, zəhmət olmasa kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Mən xarici vətəndaş yerə birinci müsəlman olarsa, problem yoxdur. Əsas önəmli olan onun müsəlman olmasıdır. Və başqa, təbii ki, başqa xüsusiyyətlər də var. Əsasən birinci İslam'a mənsub olması mənim üçün önəmlidir. Məncə yox, xeyr. Əgər müsəlman olmasa xeyr. Xarici bir vətəndaş ilə ailə həyatı qurmaq istəyərdiniz? Xeyr. Nəyə görə? Öz millətimiz vardır. Yəni xarici bir vətəndaşla ailə qurmaq üçün ən azından bir qızla ailə qurursansa, yəni qızın haqqında bilməlisən. Xaricdən qururamsa hardan biləcəm? Belə deyək, yəni xarici vətəndaşı da ki bizim ölkədə görsəniz, bəyənsəniz, tanısanız, ondan nə edərdiniz? Xeyr, öz millətimiz var. Yəni müsəlman olsa ailə həyatı qurarsınız da? Xüsusiyyətlər də olmalıdır. Onun millətin də özünə məxsus xüsusiyyətləri var. Onlar da önəmlidir. Bizim millətə biraz uyumlu olmalıdır. Təşəkkür edirəm. Əlbəttə qurardım. Hansı ölkə istəyərdim? Qardaş ölkəsi Türkiyə. Xarici ölkə vətəndaşı ilə ailə həyatı qurardınız? Yox. Səbəb? Səbəb, həm bizim mentaliteti bilmir, həm məsəl üçün xarici ölkə vətəndaşı da dil bilmir. Nə də ki, mən bəlkə onların dilini bilmirəm. İnanmıram, yəni alınmaz. Səbəb? Səbəb, yəni qormaram da öz millətim qalıqla xarici ilə nə edirəm ki? Xarici mənim başa düşməz, mən onu başa düşmərəm. Onun öz qaydaları var, bizim öz qaydalarımız var. Ona görə də mən ki, onlarından alınmaz. Olsa Azərbaycanda, amma xarici vətəndaşdır. Hə, olardı, bəlkə. Bəlkə. Yəni birbirinizin dilini başa düşsəydiniz, bəlkə də alınardı. Tanısaydım, əlbəttə ki. Yox. Səbəb? Ümumiyyətlə, ailə həyatı qurmaq fikrim yoxdur. Xeyr. Səbəb? Mən milliyyət, öz millətimin vətəndaşından başqa, öz millətimin xanımından başqa, heç bir, başqa bir millətin qadını ailə həyatı qurmadım. Səbəb olaraq, nəyə görə? Çünki öz millətimin qadını, öz mənim mədəniyyətimi, tərbiyyəmi necə olduğunu hamısını bilirəm. Qıraq, bilmirək o necədir, bizim mədəniyyət nədir, onları bilmədiyə qurmadım. Çox sağ olun. Bu cür videoların gəlməsini istəyirsinizsə, lütfən kanala abunə olmağı unutmayın.